danışıq, düzdür. Balaban haqqında danışmaqla bitməz. Mən demək istəyərdim ki, Qarabağ zonasında mənə elə gəlir ki, mən öz fikrimi söyləyirəm. Balaban elə bir insan idi ki, bütün bölgələrdə döyüşürdü. Bütün bölgələrdə döyüşürdü. Gəlirdi ki, də görsən, tapşırıq verirdi filan rayona getmək, filan rayona getmək. Axırıncı döyüşümüz bizim Qumlaqda olanda mən bu günləri ən azından özümü tutub Zəngilan cəmaatına bunu demək istəyirəm ki, müəllim. Yəni, sırf Zəngilanın həmin günü saat 9-da döyüş başladı, axşam saat 5-ə kimi davam elədi. Sırf Baloğlanın komandirliyi nəticəsində, onun düzgün mövqədə olduğu nəticəsində, yəni dinc əhaliyə demək olar ki, toxunan olmadı. Mənə elə gəlir bu günləri Zəngilan cəmaatı buna qiymət verir. Həqiqi mənada bunu fikirləşirlər. O günlərdə çox siz yaxşı bilirsiniz ki, Xocalı hadisələri bizim qanımıza işləmiş bir yaddaşımıza vurdu. Amma sizə mən bildirmək istəyirəm ki, bax həmin günü Baloğlanın dediyi söz doğrudu ki, dedi bu günləri biz buradan erməniləri iri artilleriyle gəliblər, tankların sağını deyənlər çox idi. 7-yə yaxın tank idi mən orada gördüyüm. Rücuma keçib onlar gəlməsin də bizim əlimizdə demək olar ki, bir avtomatları. Həmdə olsun Allah avtomatlarıdır, bir dənə də qrandan bu avtomatlarla, ermənilərlə elə biz müharibə göstərdi ermənilər ki, özləri də çaşıb qaldılar, bilməyərəkdən, yenə də deyirəm, Zəngilan burada bilərlər, ermənilər çaşıb qaldısa 4-5 dənə də İran tərəfə sınavaya datmışlar. Çünki onlar bilmədilər, çaşıb qaldılar. Ki ermənilər qalmışlar belə ki, yəni bunlar bizi sağdan vurur, yoxsulda. Hər tərəfdən silahla bunları vurdu. Söhbəti yox ki, avtomatla da heç nə eləmək olmaz. O vaxt ki, dövrü də bilirsin. Balaban haqqında danışmaq doğrudan da çox olar. Dediyin də elədi, əsr kişi adamdır. Həyatda o deyirlər, yaxşı bir söz var. Deyir, kişi doğulma doğrudan da asandır. Amma kişi kimi ölmək, hər adama nəsib olur. Bax, bu belə bir insan idi. Bunun haqqında burada yığılanlar, uşaqlar hamı danışmaq istəyir. Mən özüm də hiss elədim. Sadəcə olaraq mənim də bir borcum idi. Bu günləri gəldim, iştirak elədim. Buna görə onun ailə üzvlərinə, qardaşı Elmana çox sağ ol deyirəm ki, mənə də dəvət elədi. Elə bu dəvəti mən özümdən bir Allahın dəvəti kimi bilirəm. Ona görə ki, mən gəlib burada iştirak elədimsə, bu doğrudan da bir təsadüfdür. Doğrudan da bir, o boyda yolu biz gəldik, necə ürəklə, ürəyimiz açıldı. Bu bizim cənnətli bir qardaşımızdır. Allah sənə rəhmət eləsin qardaş. Amin. Belə olanlardan çox olsun. Sağ olun. Biz bilirik ki, həmin döyüşlərdə bizim ordunun qəhrəman döyüşçüləri birlikdə Daxili İşlər şöbəsinin polis nəfərləri də iştirak etmişdi. Həmin şəxslərdən biri də Abbasov Zakifdir. Onu da istəyək daha xoş olar. Allah onun da döyüşçüsü olsun. Allah rəhmət eləsin. Çox sağ olun. Mən söz verdiyinizə görə icazə verirəm. Şərəfli bir gün ki, Balğun qardaşımızın burada iştirak eləyirəm. Mən də o vaxtı Zəngilan polis şöbəsində xidmət aparırdım. Orada rezervli qrupdaydıq. Bizə məlumat gəldi ki, ermənilər Cəbrayıl rayonunun Dərzili kəndindən Zəngilana hücuma keçiblər. Tez bizim polis şöbəsinin rəisi Fəhrəddin Səfərov bizi razvod edib, maşına yığıb göndərdi hadisə yerinə. Biz ora çatanda kəşfiyyat komandiri, bölüyünə komandiri Baloğlan qardaşımızı orada gördük. O bizə tez yaxınlaşıb, bizə məlumat verdi ki, ermənilər texnika ilə, canlı qüvvə ilə hücuma keçibdilər. Biz orada həmən vaxt demək onların 7 tankını gördük, 4 BMP-ni gördük onların. Həmən vaxt biz ora çatanda Qorxmaz tankı vuran Mehdi qardaşımız bir tank vurmuşdu. Biz onu gördük və bizi orada Baloğlan qardaşımız akoplara böldü, yuxarı hissəyə böldü. Öz kəşfiyyat bölüyünün uşaqları ilə bir yerdə orada xidmətə başladıq. Həmən vaxt orada biz qardaşımız biraz həyəcanlıyam. Bağışlayın mən o, həmən o döyüş çox Əl-Baba, onun Ağalı kəndindən, onun döyüşçüsü idi, əskəri idi. Biz onun yanında xidmətə başladıq. Ermənilər çox güclü ordu ilə, qüvvə ilə hücuma keçmişdilər. Biz də Zəngilan polisi olaraq onların yanında xidmətə başladıq. Döyüş qızğın getdi. Baloğlan qardaşımız bir balaca bölüyü ilə, mən sizi inandırıram, bunu Zəngilanlar hamısı bilir ki,
o bölük orada olmasaydı, Zəncilan polis şöbəsinin əməkdaşları orada olmasaydı, ikinci Xocalı Zəncilanı gözləyirdi. Mən burada az danışma, məndən qabaq yoldaşlarımızı danışdılar. Balıqlan qardaşımız haqqında çox danışmalı, saatlarla danışmaq olar. Mən bir daha Balıqlan qardaşımıza Allahdan rəhmət edirəm, bütün şəhidlərimizə rəhmət edirəm. Orada 7 polisimiz şəhid oldu qəhrəmancasına. Allahdan hamısına rəhmət diləyirəm. Gün o gün olsun Bayram müəllim. İnşallah tezliklə Ali Baş Komandanımız əmr versin. Gedək həmin yerdə abidəmizi uzaldaq. Biz də Azərbaycan Vətən Müharibəsi Veteranlar İctimai Birliyi Zəncilan şöbəsi adından bir balaca Persut, qardaş. Ağadır, Persut. Belə tutdu. Aygün Elmənə Bazarı adından bir balaca hədiyyədir. Qardaşına təqdim edir. Qardaşı Elmana təqdim eləyək. Versin şəkili. Mən bir daha Elman müəllim. Qardaş, şəkil versin. Mən bir daha Elman müəllim, aşağıdan çıxın qırağa. Mən Elman qardaşımızın qarşısında baş əyirəm. Baş əyirəm ona görə ki, hər oğlun işi deyir ki, öz gedib qardaşın Ermənin ayağının altından götürsün gəlsin. Mən həmən yeri qəşəb biləm, harada şəhid olmuşdu. Haradan gedim, mən qardaş baş əyirəm sənin qarşında. Əsli iqid qardaş sənsin. Çox sağ olun, söz gözünüzə gəlir. Çox sağ olun, mən bütün deməli, tədbir şəxslərinin minnətdarlığımı bildirirəm. Və sözü qəhrəmanımızın doğma qardaşı Elmana verirəm. Buyurun. Sağ ol, Aramadiyyəm. Burada toplaşanlar hamısı Balıqlan döyüş yoldaşları, qardaşları. Demək olar ki, Balıqlan ilə hamımızın qardaşı, nə bizim qardaşlığı idi. O Zəncilan fəxri oğlu idi. Balıqlan həm mənim böyük qardaşım idi, həm demək olar ki, döyüş yoldaşım idi. Mən ona bir bölükdə xidmət edəməsəm, amma həmişə onun döyüşlərində iştirak edirdim. Həmişə də ondan öncə gedirdim ki, qoy, mən onu qoruyum və yaxud onu dəyən gündə mənə dəsin. Amma o həmişə mənə deyir ki, sən məndən arxada gedirdin həmişə. Həmişə deyirdi ki, bir dənə sözü var. Deyirdi, bəlkə ölə miydin üstünə ermənilər kesə Zəncilana və yaxud Zəncilan getsə, mən getməyəcəm. Onun oğlu şəhid olandan sonra həmişə evi, eşi, ancaq vətən idi, torpaq idi. Biraz bəlkə ki. Evi unutmuşdu, evinin qapısını unutmuşdu. Orada kölgə düşür. Balıqlan yaxşı yadımdadır ki, onu Bakıya 3 aylık kursa göndərdilər, avqust ayıydı. Mən biraz bərkiş tanışdım. Bir ay oxuyandan sonra, Cəbrəyil Qubadlı rayonu gedəndən sonra o birbaşa sıradan çıxmışdı ki, mənim torpaqlarım demək, o da alov içində alışıb yanacaq, mən burada oxuyacağım, bu belə olmaz. Sıxdı, birbaşa gəldi Zəngilana. Balıqlan iki döyüşündə çin-çinə mən döyüşmüşəm, bir kilisə əməliyyatında. Demək, bir də ki, onun oğlu şəhid olanda 93-cü ilin avqust ayının 21-də yaxşı yadımdadır. Demək, kaş o sözü Balıqlan kimi indi də kimsə deyə ki, yaxşı yadımdadır. Oğlunun meydin qapıda qoydu. Gəldi dedi, bir dənə deyir ki, bütün qeyrətli igidlər gəlsin mənimlə, erməninin toxumu kəsəri bu zonadan. Qana, Namiq, Erşən, mən, Balıqlan, 5 nəfər silahlandıq, keçdi, həmən günü ayın 21-i getdi erməni meşəsində gecələdi, ertəsi gün yenə də onların çobanlarına, mülkü şəxslərinə əl vurmadıq. Gəldi nəsə, ikinci günü bir dənə Niva maşın vurdu qrantəmi yoxdurdan, sonra bizim ancaq məqsədimiz tankın ekipajını öldürüb tankı gətirmək idi. Çünki onun oğlunu tank vurmuşdu. Tankın altdığı mərmidən onun oğlu şəhid olmuşdu 10 yaşında. Boş 10 yaşında Sadiq. 3 gün tankı tapa bilmədi, axırda əli boş qayıda bilməzdik. Gəldi, demək, bizim birinci çoğlu rotası vardı. Onunla üzbəyiz, onların böyük bir mövqeyi vardı, postları var idi. Hansı ki, Kapan görüş sırasını qoruyurdular. 23-ü qəflən hücuma keçdi, yaxşı bir plan hazırladıq. Pəna, Namiq, Balıqlan bir tərəfdən, yox, Pəna ilə mən qabaq tərəfi getdik, kəsdik. Balıqlan dedi, mən qarantəmətlə zotu vuranda, siz o qabaqdakı ermənilər vurun, düşünüyorlar. Sizi inandıram ki, orada bir qızğın döyüş getdi ki, o boyda o zot bir 50-100 kvadratlı zotun içində bir deyərdim bir 20-25 erməni
var idi. İçeriden şöyle çıkma imkan vermedi. 18 tane granat attı hemen şeyə. Davulların çığırtısı bir tane Allah şahidi ki neydi. Neyse ermeniler oranı məhv eləyəndən sonra silahlarını götürdük. Öz sərhəmizə qaçdıq. Bu öz yerində. Bunun oğlu şahid olundan sonra vahşi demək bu adam gecəsi gündüzü ancaq ermənilər məhv eləmək bunun demək axırıncı bu döyüşdə bu Cəbrəyil istiqamətində ermənilər hücuma keçdiyi döyüşdə mənim xəbərim yox idi. Düzdür, biz 4 qardaş gördüyümüzdə döyüşürdük. Salih Qubadlı istiqamətində idi, mən Kollu istiqamətində demək xanı olan başqa yerdə, bala olan da kəşfiyyat bölümün komandiri idi orada. Demək mən həmin günün axşamı xəbər tutdum ki, orada döyüş olub, demək güclü döyüş olub burada. Əmi oğlu Güroğlan yaralanmağını bildim. Nəsə, məni alladırdılar bəziləri və yaxud deyirdilər ki, bala olan orada həmin rotadan İran tərəfə keçiblər, bala olan da keçib ora. Mən o yerdə ilk sözüm oldu ki, bala olan demişdi ki, ölərəm, meydimin üstünə ermənilər keçə zəngilərini, o Qasan oğlu da öldü. Nəsə, hər yeri axtarandan sonra tapa bilmədim. İran tərəfdən 30 km gedib Xudafirmin körpüsünə keçdim. Demək ki, Xələfli Qumlaq Dərzil kəndin. Bu üç kəndi gedərək əli silahsız. Gəlib erməninin 15 metrindən sürünə-sürünə gəlmişəm. Orada polislərimizin cənazələri idi, Əli babanın cənazəsi idi. Nəsə, bir neçə bizim meyitlərimiz idi. Bala olan da akobun çıxacağında. Sanki yatmışdı, dalgatda uzanlı qalmışdı. Ermənilər 3 dənə erməni balovlan bölündü, 8 dənə erməni qıraq tərəfdə idi. Demək, bir dənə Allahdan kömək istədim ki, mənə yardımcı olsun, qardaşım meydin götürüm. Sizə inandıram ki, bir təpə var, o təpəni əvvəllər mən bu epizodu danışanda əl-ayağım əsirdi. Demək, qardaş da o həm onun həm qardaşı idi. Demək o qəhrəmanlığından ələvə onun o elə bir insan idi ki, onu belə danışmaq nətər deyim? Nitkən söyləmək olmur, düzdür. Demək bir təpə var. Təpənin bu tərəfindən çıxmışam, sürünə-sürünə gəlib durmuşam meydin yanına. Ermənilər aralandı meydindən. Zilliz 31 maşını idi, OAZ maşını idi, orada bir dənə tank idi. Sonra bir dənə Niva maşını idi. Demək bunlar bu balonun gəlmə mövqeyini almışlar. Bizimkilər geri çəkilmişdi. Sürünə-sürünə gəlib durmuşam meydin yanında. Bir ayağım geri dönüb, bir ayağım belə qalıb uzanılı deyirəm. Gördüm, biraz toxtadım. Qasım sanımı qutara bilərəm. Bunu heç kim bilmirəm. Bu hadisə 25 oktyabr vurulmuşdu. 28 oktyabr 93-cü il idi. 28 oktyabr günü saat 10-11 arası. Demək meydi erməni bir oğazı gəldi qabağımda dayandı, elə bilin məni gördülər. Danışırlar, mən də eşidirəm. Oğaz sürüb Zəngilan tərəfə gedəndən sonra, rəhmətin əyrına qum sürüdüm. Sürdüm bir 15 metr, sonra almışam çiğnimə gedirəm. Hər addımı addıma deyirəm, incənə baxırlar, indi gülləliyəcəklər məni. O da bayağı oğlan idi, 100 kilo, 4 gün ağır açıqmayı, 150 kilo deyirəm, çəkisi var idi. Gəlmişəm, bir diş vardı, o diki qaldım, alayım ki, 10% xatdan sağıqam. Elə biləm ki, çiğnimdə belə bir dünyanı aparam. Nəsə, gətdim o dikin başında, əyəklər tutuldum, gedə bilmirdim. Nəsə, o üçün gətirdim, araza çata-çatda, gördüm ki, təmiz taqətim tükənib. Bir çala yer vardı, yarım metr çalalıqda. Orada balaqlanı oturan üstün basındı ki, ermənilər gəsirə tapmasınlar. Çünki indi gələbim, meyit hara yoxa çıxdı. Bir də özüm orada evlərdən nəsə kifli çörəkdənlərdən yedim o üçün. Gətdim balaqlanı apardım təzdən Xudafirin körpüsünə. Oradan təzdən İran generalı, İran orada səfir vardı, keçim onlarla danışdım. Keçirdik İran tərəfə, gətdik, o vaxt orca 5 gün idi, meyid ağırlaşmışdı. Dəfnin apardık tərtlərin köçəri, bu şansı bu köçəri kəndinə getdik, burada dəfnin edədik. Siz, Müslüm müəllim, deməli bura tərtlərin köçəri Köçərli kəndi. Hə, siz də bir kəlmə Baloğlan mənim haqqı. Baloğlan mənim bizim şərəfimiz. Bəzdir, qoy bir şey. Dəyən, biz də görürüm, çevirəm. Mən də gedirib. Baloğlan
Balıoğlu müəllim bizim həm kürəkənimiz, həm döyüşçü yoldaşımız. Allah ona rəhmət eləsin. Onun günlərim biz 60 yaşını yaşasaydı 60 yaşın qeyd edirdik. Bugünkü günə inəmiyorlar. Allah rəhmət eləsin. Allah kəmi şəhidlərimizə rəhmət eləsin. Gələn yoldaşların hamısının ölənlərinə rəhmət. Torpağı sana ömürlərsin. Əziz dostlar, nəzərinizə çatdırım ki, bugün gəlmişik Tərtər rayonunun Küçəli kəndinin deməli burada məzarlıqda Balıoğlan bizim milli qəhrəmanımız Balıoğlan Süleymanovu yad edirik. Bugün 60 illiyi idi. Allah qəni qəni şəhidlərimizə rəhmət eləsin. Çox kədərlənirik. Bura zəhmət çəkib gələn Bakıdan və bütün rayonlardan gələnlər var bugün yad eləməyə. Ona görə hər birinə təşəkkür edirik, hər birinə can sağlığı arzu edirik. Çox sağ olsunlar, çox var olsunlar ki, bugün gəlib biz milli qəhrəmanımızı yaddan çıxartmırıq. Hər zaman ordumuzun yanındayıq. Hər zaman ordumuza, dövlətimizə dəstək. Çox sağ olsunlar, çox var olsunlar.